Davam edirik. Ağbulaq Xizək Mərkəzində tələbələr üçün xizək sürmə təlimi təşkil edilib. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə reallaşan təlimdə Gənclər və İdman Nazirliyinə hamiliyə verilmiş Naxçıvan Dövlət Universitetinin Bədən Tərbiyəsi və İdman, Fiziki Tərbiyə və Çağırışa qədərki hazırlıq müəllimliyi ixtisası üzrə təhsil alan 10 tələbə iştirak edib. Mərkəzin ixtisaslı müəllimləri tərəfindən keçirilən dərslər tələbələr üçün maraqlı və yadda qalan olub. Ben Safa Şaşak, Kayseri Erciyes AŞ şirketinden geliyorum buraya kayak hocalığı yapmak için. Burada eğitim veriyoruz, danışmanlık, hizmet eğitimi. Buradaki Azerbaycanlı arkadaşlar bize çok yardımcı oluyor. Onların ekipleriyle de beraber çok güzel işler çıkarmaya çalışıyoruz. Bizim buradaki ilk görevimiz kayakta temel eğitim, kayakta yürüyüş eğitimi. Ondan sonra nasıl alıştırırız ayağımızı, o şekilde eğitim veriyoruz. Kayak giymeyi, kayak düştüğümüzde neler yapmamız gerekiyor, nasıl kalkmamız gerekiyor. Ondan sonra ilk sonraki aşamamız yavaşlatma. Kendimizi nasıl yavaşlatabiliriz? Onları göstererek eğitimimizi sonlandırıyoruz. Təlimin məqsədi gənclərin xizəkçilik idman növünə cəlbi, bu idman növünə olan marağın artırılması, xizək sürmə idman növünün inkişaf etdirilməsi, peşəkar və həvəskar komandaların hazırlanmasından ibarətdir. Həmçinin gənclər kanat yolu vasitəsilə Şahbuz rayonunun əsrarəngiz gözəlliyini səmadan izləmə şansı əldə edib. Mən Hüseynov Rəsul Rafiqoğlu, Naxçıvan Dövlət Universiteti Bədən Tərbiyə İxtisasının 3-cü kurs tələbəsiyəm. Bugün bura Gənclər və İdman Nazirliyinin təşkilatçılığı nəticəsində gəldik. Burada xizək sürməyi öyrəndik. Türk təlimçilər və öz təlimçilərimiz nəticəsində bir neçə sürüşdən sonra özümüz də rahat sürməyi bacardıq. İki dəfə kanata mindim. Açıqçası həyəcanlıydım biraz. Orada çıxdıqdan sonra hava o qədər də qorxulu olmadı, həyəcan olmadı. Amma çox yaxşıdır. Gənclərə buradan tövsiyə edirəm ki, gəlsinlər, xizək öyrənsinlər, kanata minsinlər, maraqlı, səmərəli vaxt keçirsinlər. Əli İbrahimbəyli, Azər Həsənov, Xəbərlər.